Cənab Nazir, əslində Amerika Birləşmiş Ştatlarının timsalında qeyd etdiyiniz o sülh gündəliyində o davamlılığın təmin olması, daha irəli addımın atılmasının belə deyə, şahidi oluruq. Elə dövlət katibinin keçirdiyi təşəbbüsü ilə doğrusu keçirilən görüş misalında. Amma biz həm də bu məsələdə Birləşmiş Ştatların mövqeyindən danışırıqsa, Azərbaycan ictimaiyyətində təbii ki, burada bir mənalı fikir yoxdur, buna etiraf etməliyik. Ona görə ki, əgər bir yüksək ranglı məmur tərəfləri bir araya gətirib sülhə doğru addım atmaq istəyirsə, digər rəsmi tərəfindən regiona edilmiş bir tərəfli səfər və eyni zamanda burada keçiriləcək seçki qabağı prosesdə hər hansı bir kontingentin səsini alma niyyəti bu prosesdə çox bir fərqli fikirlər yaradır, cəmiyyətimizdə də yaradır. Bu məsələ özünü elə qeyd etdiyiniz görüşdə necə tapdı? Yəni bunun gələcəyini biz necə görürük? Təbii ki, siz qeyd etdiyiniz fikirə mən tam şərikəm və burada biz bunu qeyd etməliyik ki, son dövr ərzində həm Amerika dövlət katibi, eyni zamanda Amerika dövlət katibinin belə demək olarsa komandasında olan insanlar xeyli bir fəallıq göstərmişlər və onlar bu Ermənistan-Azərbaycan kontekstində normallaşmaya, töhfə verməyə görsənir ki, həqiqətən də töhfə vermək istəyirlər və ciddi adımlar atırlar və görüşü də ümumilikdə mən çox faydalı hesab edirəm və dövlət katibi də görüşdə çox net bir mesaj verdi, gözlənti verdi ki, bütün çətinliklərə baxmayaraq, fikir ayrılıqlarına baxmayaraq, hətta bu son gərginlik fonunda sülh gündəliyinə mütləq şəkildə irəlilətmək lazımdır və bildiyiniz kimi hətta Dövlət Departamenti tərəfindən yayılmış deməli, açıqlamada da görüşü nəticəsi üzrə olaraq hər iki tərəfə qısa müddət ərzində sentyabr ayının sonuna dək sülh müqaviləsi üzrə görüşün keçirilməsi bir çağırışı da var. Yəni belə bir Dövlət Departamenti açıqlamasında var. Yəni gündəlikdəki məsələ aktualdır, hələ də qalmadı. Bəli, gündəlikdəki məsələ aktualdır və bildiyiniz kimi Brüssel görüşündə 31 avqust tarixində orada bir razılıq əldə edilmişdi ki, xarici işlər nazirləri bəli, bir ay ərzində görüşməlidirlər və sülh müqaviləsi üzrə danışıqlara başlamalı. Mən onu bu görüşdə də çatdırdım və dedim ki, baxın, Azərbaycan hər zaman sülh gündəliyini irəli aparan tərəf Azərbaycan olub və Brüssel görüşündən sonra da bu ənənə belə demək olarsa davam edir. Çünki o görüşdən sonra yenə də bu Azərbaycan tərəfi olub ki, qarşı tərəfə konkret həm tarixlər, həm görüşün yerini keçirməsi barədə təkliflər verib və bizim təklifimiz qüvvədədir.